Vəkilliyə namizədlərin and içmə mərasimi keçirilib. Əvvəlcə dövlət himni və vəkil marşı səsləndirilib. Sonra tədbirdə Vəkillər Kollegiyasının sədri Anar Bağırov və vəkilliyə namizədlər çıxış ediblər. Onlar vəkil peşəsinə yələndikləri üçün məmnun olduqlarını, vəkilliyə qəbul üzrə ixtisas imtihanlarının intensiv olaraq keçirilməsi üçün Vəkillər Kollegiyasının rəyasət heyətinə minnətdarlıqlarını bildiriblər. Daha sonra vəkilliyə namizədlər dövlət bayrağı önündə and içiblər. Onlara vəkil vəsiqələri və ilk dəfə olaraq vəkil reyestrindən çıxarışlar təqdim edilib. Vəkillər Kollegiyasının sədri Anar Bağırov qeyd edib ki, 2005-2017-ci illər ərzində vəkilliyə qəbuluna bağlı keçirilən 5 yazılı test imtihanının nəticəsində 575 namizəd uğur qazanaraq Vəkillər Kollegiyasının üzvlüyünə qəbul olunublar və bugün artıq ölkəmizdə vəkillərin sayı 2240 nəfərdir. Son illər ərzində vəkillik sayəsində aparılan islahatlar öz bəhrəsini verməkdədir. Vəkillik peşəsi çox populyarlaşıb. Bugün hər bir Azərbaycan hüquqşünası vəkil olmaq arzusundadır və əslində bu böyük marağın əsas səbəbi ondan ibarətdir ki, ölkəmizdə aparılan məhkəmə hüquq islahatları insanların hüquq peşəsinə, məhkəmə hakimiyyətinə, vəkillik peşəsinə inamını xeyli artırmışdır. Zənnimcə bu müsbət tendensiya davam etməkdədir və ürəkaçan haldır ki, vəkilliyə üst tutan yeni namizədlərin tam əksəriyyəti 30 yaşına kimi olan hüquqşünaslardır. Müxtəlif universitetləri bitirmiş, o cümlədən xaricdə təhsil almış və xarici dilləri bilən cavan mütəxəssislərdir və eyni zamanda xanım vəkillərin də sayı artmaqdadır. Bugün and içən namizədlərin 26%-i xanım namizədlərdir və artıq vəkillikdə xanımların sayı artmaqdadır və 20%-i keçib. Qeyd edək ki, and içmə mərasimində 83 namizəd vəkil andı içərək kollegiyaya qəbul olunublar.